Biz bir ölçme vasitəsindən istifadə edirik. Amma həmin ölçme vasitəsinin düz göstərib göstərməməsini. Digər bir referans avadanlıqdan Bəli, istifadə edərək digər bir mühendisliyi. ölçme vasitəsinə referans Düz. avadanlıqdan istifadə edərək gözləyirik. Görək, ölçme vasitələri bizim həyatımızda haradadır? Ümumiyyətlə, fəaliyyətimizdə, iş fəaliyyətimizdə harada yer alır? Biz nəyə fikir verməliyik? Bir laboratoriya akkreditasiya olunubmu? Akkreditasiya varsa, akkreditasiyanın tələbləri, şərtləri yerinə gətirilmişdir deməkdir. Hər bir müəssisənin, hər bir laboratoriyanın deyək, özünün daxili kalibrasiya proseduru və yaxud da siyasət olmalıdır. Yəni, ola bilər ki, sənin avadanlığın hər şey qaydasındadır, mühit qaydasındadır. Amma personalın yetərli qədər səriştəri deyilsə, deməli, həmin avadanlıqdan düzgün şəkildə istifadə edə bilməyəcək. Bütün cihazları kalibrasiya edə bilirikmi? Təbii ki, bütün cihazlar kalibrasiya olunmur. Özünün spesifik xüsusiyyətlərinə görə, istehsalçı xüsusiyyətlərinə görə də kalibrasiyaya imkan vermirlər. Yəni, mütləq düz 1 kiloqram yox da sizin. Tirədir də bundan nə olar ki, deyir. Deyib keçirilir. Düzdür, elədir. Bəli. A TV show. Hər vaxtınız xeyir, hörmətli kök səbəb izləyiciləri. Müxtəlif maraqlı mövzularla kök səbəbləri taparaq sizlərə təqdim etməyə çalışırıq. Bu dəfə nəzarətə nəzarət yoxsa ölçmə vasitələri mövzusunu danışacağıq. Həm söhbətim Xəzri xanım. Buyurun Xəzri xanım. Salam ana müəllim. Mən Xəzri xanım Hüseynova. TCS-də inspeksiya üzrə keyfiyyət meneceri olaraq fəaliyyət göstərirəm. Amma keyfiyyət sahəsində artıq 7 ildən artıqdır ki, fəaliyyətdəyəm. İxtisasım tamamilə başqa istiqamətdə bir ixtisasdır. Müəllim olaraq təhsil almışam, coğrafiya müəllimi. Amma elə oldu ki, iş verdiyimdə müxtəlif səbəblərdən bu istiqamətə yönəldim. Siz ingilisində böyle bir şey vardı. Accidental quality, təsadüfi keyfiyyət. Hə, təsadüfi olaraq sahəyə gəlmişəm deyə bilərəm. İxtisasa təsadüfi gələnlər, amma bu heç də o demək deyil. Əslində elə bugün keyfiyyət sahəsi o qədər geniş sahədir ki, daha çox belə deyim, xüsusən də keyfiyyət təminatı çox kifayət qədər geniş sahədir. İstənilən sahədən inteqrasiya etmək mümkündür. Tələbat da var eyni bəli, zamanda. Bəli, eyni zamanda çox tələbatlı sahələrdəndir və ölçmə vasitələrindən danışmaq üçün mənə gəlir ki, ən elə uyğun bu sahənin mütəxəssisləri ya laboratoriya mütəxəssisləridir, ya keyfiyyət mütəxəssisləridir. Mən bildiyim qədərində, yəni TCS karyeranızda son neçə aylardır başlayıb, amma bundan öncə siz laboratoriya təcrübəm var. Bəli, laboratoriya sahəsində. Elə... Keyfiyyət işinə laboratoriya sahəsində başlamışam deyə bilərəm. Bəli, bəli, çox maraqlıdır. Əslində elə tam ona görə mənim ağlıma gəldi ki, məsələn, bu mövzunun ən yaxşı həm söhbətlərindən biri də elə siz ola bilərsiniz. Ona görə çox nəzarət ölçü cihazları da deyirlər, nöç yəni, yoxsa... Hı. Ölçmə vasitələri və yaxud da el arasında nəzarətə nəzarət. Əslində, nəzarətə nəzarət niyə görə? Biz istənilən halda, belə deyək, xüsusən də mikromenecmentdə belə bir şey var da, bir işi birinə tapşırırsan, sonra gedir, onu tapşırdığınla birinə tapşırırsan, sonra tapşırdığınla birinə tapşırırsan, nəzarət, nəzarət, nəzarət və bu uzana-uzana gedir bu nəzarətlərin sayı. Biraz da bizim bu əslində nəzarət nəzarət dediyim mənim burada ölçmə vasitələrinin nisbətindədir. Yəni biz bir ölçmə vasitəsindən istifadə edirik, amma həmin ölçmə vasitəsinin düz göstərib göstərməməsini digər bir referans avadanlıqdan istifadə edərək. Digər bir ölçmə vasitəsinə referans avadanlıqdan istifadə edərək gözləyirik. Əslində texnologiya özündə də yəni nəzarətin nəzarət olunması mexanizmi var. Bu heç də zarafat xətrinə deyilmiş bir şey deyil. Əslində reallıqda bu belədir. Görək, ölçmə vasitələri bizim həyatımızda haradadır? Ümumiyyətlə, fəaliyyətimizdə, iş fəaliyyətimizdə harada yer alır? Mən deyərdim ki, elə o proseslə bağlı Xəzə daha yaxşı məlumatlar verər, mən düşünürəm. Amma götürək danışırkən, qeyd etmişkən bütün bu məsələləri, yəni alış-verişə gedirik, parça alırıq, betrədən istifadə edirlər. Yəni, çəkiylə bir şey alırıq, tərəzilərdən istifadə edirlər. Hətta avtomobil sürürük, yəni radarlar çəkir, sürət limitlərini göstərən radarlar var ki, məsələn, hansı sürətlə getdiyini göstərir. Laboratoriyalara müraciət edirik, qan analizləri veririk, sağlamlığımızla bağlı və yaxud da müxtəlif əmək var. Elektrik avadanlıqlarından istifadə edirik onların bəli, voltajları və bəli. S. Hamısı nəzərdə saxlanmalı. Yəni demək istədiyim odur ki, əslində mövzuya belə deyək ki, gəlməyə çalışıram və mövzuya gələrkən kök səbəb izləyiciləri ümumiyyətlə bizə hər kəs dinləyirsə
çatdırmağa daha çox izah etməyə çalışıram ki, yəni mövzu hamı üçün əslində aktualdır, maraqlıdır. Çünki inanın birazdan sonra o nəzarət və ümumiyyətlə ölçmə vasitələrinin həyatımızda nə qədər ciddi təsirləri var, hansı belə deyək şok effektləri yaşada bilər, onlara əhatə edib danışacağıq. Yəni həyatımızın hər yerində, istər sağlamlığımızla, istər qida, istər bütün məişət, hər yerdə bizim ölçmə vasitələrimizlə müəyyən təmasımız, müəyyən belə deyək, münasibətimiz olur. Qəncə, ümumiyyətlə, ölçmə vasitələri, yəni ucundan qulağından dedim, yəni ham belə deyim, izləyicilərimiz də mövzuya biraz belə deyim, aydın olsun deyə mövzu ilə bağlı fikirlər olsun deyə fikir yaransın. Ümumiyyətlə, harda, necə, hansı ümumi bir məlumat, bir giriş və hansı problemlərimiz var, onları biz sonra mütləq danışacağıq. Ki, məlum məsələdir, biz kök səbəbləri axtarırıq və həmin problemlərin kök səbəbləri nələrdir və biz onları necə həll edə bilərik. Yəni, sənayədə bir məsələdir. Yəni, iki istiqamətdən yanaşa bilərik də məsələyə. Sənayədə bir yanaşma sərgiləyə bilərik. Yəni, sənaye əslində bir-birin, sənaye öz-özünü nəzarətdə saxlayır. Çünki sənayeni tələblər nəzarətdə saxlayır hardasa. Yəni, bir şirkətin başqa bir şirkətdən tələbi varsa, yəni onlar artıq ölçmə vasitələri, dövlət nəzarəti və yaxud da ki, standartlaşma orqanları, laboratoriyalar və müxtəlif belə deyək ki, nəzarət mexanizmləri var ki, ölçmə cihazlarını nəzarət edirlər əslində. Amma real həyatımızda, məsələn, bugün bizi dinləyən, məsələn, hələ şirkətlərə keçmədən, hələ belə deyək, müəssisələrdən danışmadan, yəni, məsələn, 50 dayı laboratoriyada qan analizi verəcək. Ümumiyyətlə, ölçmə vasitələri haqqında fikirləri, təcrübəni paylaş bizimlə. Ölçmə vasitələri dedikdə, ümumiyyətlə, sizin də qeyd elədiyiniz kimi, həm istehsalda, həm də məişətdə daim olaraq rast gəldiyimiz vasitələrdir bunlar. Məsələn, elə mən öz təcrübəmdən danışmaq mənə daha rahat olacaq. Ona görə mən istəyirəm ki, laboratoriya təcrübəsindən danışım, siz də dediniz. Mənim işlədiyim laboratoriya ətraf mühit laboratoriyası idi, amma eyni zamanda bizim bütün insanların istifadə etdiyi laboratoriyalar var. Bu tibbi laboratoriyalarda hamı gedir, qan analizləri verir, EKG çəkdirir və yaxud da hər hansı kompüter tomografiya və s. Hansı ki, burada istifadə olunan bütün avadanlıqlar da belə deyim də, ölçmə vasitələridir və idarə olunmağa ehtiyacı olan ölçmə vasitələri deyə bilərəm. Yəni, ölçmə vasitələrinin nəzarətdən danışıqsa əgər, ölçmə vasitələrinin ən düzgün nəzarət təbii ki, onu daimi olaraq texniki qulluq olunması, ona kalibrasiyanın təşkil olunmasıdır və bu, belə deyim də, hər bir istehsal olunan ölçmə vasitəsinə görə təbii ki, istehsalçının özünün spesifikasiyaları olur və həmin spesifikasiyalara uyğun olaraq əslində buna biz manual deyirik və yaxud da istifadə təlimatı. Bəli. Orada hər bir ölçmə vasitəsi üçün əslində hansı periodlarda, hansı aralıqlarda və hansı şəraitdə texniki qulluq olunmalı, kalibrasiya olunmalıdır və s. kimi spesifikasiyalar qeyd olunur. Buna görə də sizin dediyiniz yəni, kimi istehsalatda... Avadanlığı alanda baş verir də. Yəni, deyək ki, hansısa bir tibbi laboratoriyadırsa, orada hansısa bir analiz aparmaqsa lazım olan cihaz avadanlığı alanda, yəni o ölçmə vasitəsidirsə, onun təlimatında deyirik ki, bütün o məsələlər qeyd olunur ki, nə etməlidir, necə eləməlidir. Bəli, düzdür. Və belə deyim də, əvvəlcə təbii ki, əgər ölçmə vasitəsinin alınmağına gəlsək ki, geri qayıdıb, təbii ki, o biz əvvəlcədən müəyyənləşdirməliyik ki, ölçmə vasitəsi hansı məqsədə istifadə olunacaq, bizim məqsədlərimizə uyğundurmu, yoxsa yox. Və təbii ki, məsələn, adi məişətdən götürsək, deyirsiz tərəzilər, hər hansı bir, belə deyim də, mağazaya gedik, dükkana gedik, adi bir meyvə satan yerə gedirik. Orada olan tərəzinin nə dərəcə düzgün işlədiyi bəlkə, belə deyim də, həmin sahə özə çox da əhəmiyyətli deyil, amma bir analitik laboratoriyada onun verdiyi nəticə, təbii ki, orada tamamilə fərqli analitik tərəzlərdən istifadə olunur, amma onun verdiyi nəticələr tamamilə çox böyük əhəmiyyətə malikdir. Və ona görə də, belə deyim də, həmin istehsalçının verdiyi spesifikasiyalara uyğun şəkildə ona daimi olaraq texniki qulluq olunmalı və kalibrasiya prosesinin, belə deyim, kalibrasiya prosesinin izlənilməsi olduqca əhəmiyyətlidir. Belə bir sualım, maraqlı bir sual yarandı. Yəni, biz sadə vətəndaşlar, belə deyək, deyək ki, müraciət edir. Təbii ki, meyvədə, tərəvəzdə, məsələn, hansısa bir marketdə müəyyən o satın alma prosesində hazır paketlənmiş məhsullar da olur ki, yəni onların çəkisi öncədən məlum olur. Deyək ki, zavod deyək ki, məsələn, 1 kilogram qənd alırsan, deyək ki, 1 kilogram qənd paketdə 1 kilogram olmalıdır deyə qəbul edirik biz bunu. Yəni, təbii ki, bunu yoxlamaq da olar, yəni ki, tərəzlər olsun, meyvə və yaxud da sair filan. Amma laboratoriyalarda bu biraz belə deyil, bizim nəzarətimizdən imkanlarda baş verən bir şeylərdir. Yəni ki, biz gedib qan analizi veririksə ki, məsələn, xüsusən də çox ciddi xəstəliklərlə belə deyək, üzləşən insanlar, şübhəsi olan insanlar
Bəzən görürsünüz ki, səhv diaqnozlara məruz qalırlar. Yəni ki, səhv diaqnozlar qoyulur və bu da həm psixoloji, həm ciddi belə deyim, mənəvi narahatçılıq yaradır və səhv müalicələr özü əlavə başqa xəstəliklərə yol aça bilər filan. Bunlar öz yerində. Yəni həmin laboratoriyaları, məsələn belə deyək də, sadə bir vətəndaş, yəni ki, qan analizi deyək ki, verirsə və yaxud hansısa bir analizi verirsə, biz ən azından hansı parametrlərə baxaraq Təcrübədə belədir ki, anam mənim, əslində biz məsləhətlə gedirik də, bu məsləhət, adətən həkimlər məsləhət görürlər, bilməm də, hansı dərəcəndə maraqlara görə məsləhətlər görülür. Amma, yəni, amma əslində qalası olsa biz nəyə fikir verməliyik? Bir laboratoriya akreditasiya olunubmu? Və akreditasiya olunan qurumun da hətta baxmalıyıq ki, səriştəliyi varmı ki, bu akreditasiyanı həyata keçirsin. Akreditasiya dedikdə, yəni, əslində qalası olsa bir laboratoriyanın akreditasiyası olunması prosesi ISO 17025 standartına görə həyata keçirilən prosesdir. Və ISO 17025-də də metodoloji izlənilməlilik deyən bir bənd var. Bu, avadanlıqların izlənilməsidir. Necə? Yəni, kalibrasiyasının bir növ doğru etalonlardan istifadə olunaraq avadanlıq kalibrasiya olunubmu? Kökünə getsək, olunub mu, onun yoxlanılmasıdır. Yəni, istifadə bir laboratoriya tutaq ki, hansı hallarda akreditasiya olunur. Təbii ki, başqa parametrlər də var, personalın səriştəliyi olsun, avadanlıq təchizatı və s. Amma avadanlığın olmağı kifayət deyil. Kalibrasiya prosesinin düzgün təşkil olunmağı olduqca vacibdir bu cəhətdən. Akreditasiya orqanlarının işi daha böyükdür. Yəni, biz bir növ akreditasiya orqanlarına etibar edirik, deyə bilərik. Və təbii ki, laboratoriya seçəndə, indi bizdə bildiyimiz laboratoriyalar var. İhtiyac varsa adlarını çəkim. Yox, reklam olmasında yenə ad çəkməyəcəyik. Yəni, onlara, belə deyim də, özlərinin saytları var, səhifələri var. Səhifələrində özlərinin sertifikasiyalarını paylaşırlar, haradan akreditasiya olunublar. Bizim özümüzün də akreditasiya qurumumuz var. Və günü-gündən də deyək ki, inkişaf edir deyək. Və eyni zamanda beynəlxalq akreditasiya malik laboratoriyalarımız da var eyni şəkildə. Yəni, əslində akreditasiya orqanının işi nədir? Bir laboratoriyanın uyğunluğunun müəyyənləşdirilməsidir. Yəni, bir laboratoriyanın işinin uyğunluğunun müəyyənləşdirilməsində əsas kriteriyalarından biri, əgər laboratoriya birbaşa işi avadanlıqlardan asılıdırsa, nəticələri avadanlıqlar verirsə, deməli, əsas odur ki, avadanlıqları düzgün şəkildə işləməlidir. Düzgün şəkildə işləməsi də yenə gəlib çıxır metrologi traceability-yə, yəni metrologik izlənəbilərliyə. Və bunu da necə təmin eləmək olar? Təbii ki, düzgün şəkildə avadanlıqların kalibrasiya olunması ilə. Bəli, mən belə aydın olur ki, yəni sadə vətəndaş hansısa bir laboratoriya müraciət edirsə, yəni ona əmioğlu, dayıoğlu və yaxud da ki, yaxın qohum, dost, tanış məsləhət görəndə ki, filan yerdə düz cavab çıxır. Əslində, o düz cavabın mənası həmin laboratoriyanın akreditasiyadan keçmiş olması deməkdir. Və yaxud da hansısa bizi həkim məsləhət görürsə, yəni ən azından bu qədərin bilsə kifayət eləyər ki, yəni sağlamlığımıza etibar etdiyimiz laboratoriyanın ISO 17025 uyğunluq sertifikatı olmuş, akreditasiya, yəni laboratoriyanın akreditasiya sertifikatı olmuş olsun. Yəni bundan sonrası artıq mütəxəssis işidir. Yəni biz ən azından bu qədərin bilsək bizə kifayət edir. Yəni ən azından çünki akreditasiya varsa, akreditasiyanın tələbləri, şərtləri yerinə gətirilmişdir deməkdir. Yəni və orada da bir xeyli proseslər var, standartın tələbləri var, avadanlığın müəyyən olunması və avadanlığın ümumiyyətlə istehsalçı tərəfindən, istehsalçının tətbiq etdiyi standartların meyarları və s. və ilaxır ki, orada indi laboratoriyalar olan, yəni hamısı saymaqla bitməz, hər laboratoriyanın özünə olan tələblər var. Və onların, hər avadanlığı olan tələblər var, avadanlıqdan istifadə sıxlığı var. Məsələn, belə deyim də, tutaq ki, avadanlığın manualında istifadə təlimatında yazılır ki, bu avadanlıq ildə bir dəfə kalibrasiya olunmalıdır. Amma təsəvvür edin ki, orada göstərilən iş yükünün dəfələrlə çox, bir neçə dəfə çox istifadə olunursa avadanlıq, yaxşı olar ki, bunu həmin avadanlıqdan istifadə edən mütəxəssis müəyyənləşdirsin ki, hansı aralıqda avadanlıq kalibrasiya olunmalıdır. Və yaxud da, yəni bəzi çox həssas avadanlıqlar var. Həmin avadanlıqlarda yerlərinin dəyişməsi belə onların kalibrasiyasının pozulmasına, nəticələrin səhv çıxmasına səbəb ola bilər. Ona görə də yəni sadəcə olaraq spesifikasiyalarda yazılanlarla kifayətlənmək olmaz. Eyni zamanda hər bir müəssisənin, hər bir laboratoriyanın deyək, özünün daxili kalibrasiya proseduru və yaxud da siyasəti olmalıdır. Yəni mən avadanlıqlarımın təbii ki, spesifik olaraq hansı avadanlıqlarıma belə deyim də, hansı şəkildə onun izlənəbilərliyini təmin edə bilərəm və hansı amillər ona mənfi təsir edə bilər. Yadıma gəlir laboratoriya akreditasiyası edildik bir dəfə. Hətta torpaqlamaya qədər və torpaqlamanın müqavimətinə qədər ölçmək məcburiyyətində qaldıq ki, o avadanlıq elektrik sənayesində ölçmələrin aparılmasına xidmət edəcək bir laboratoriyadan söhbət edir. Yəni, müqavimət çox həssas bir müqavimət göstəricisi vardır. Və bundan əlavə də ümumiyyətlə, yəni, sadə belə deyə də, bizim bildiyimiz bu qədərdir. Yəni, tərəzi haradasa
belə deyək, asan gəlir. Düzdür, tərəzidə də allanmaq istəmərik, təbii ki. Bu da bizim büdcəmizə ziyan vurur, amma tibbi laboratoriyalar isə daha dərin və ciddi fəsadlar ola bilər. Yəni ISO 17025 yadda saxlayırıq və laboratoriyaların ən azından bu sertifikatının olmasının bilsək yaxşı olar. Yəni bundan əmin olsaq yaxşı sadəcə, olar. Sadəcə üzr istəyirəm sözünüzü kəsdim. Bu sadəcə yəni bir laboratoriyanın avadanlıqlarının düzgün işlədiyini göstərmir. Bu eyni zamanda personalın da səriştəli olduğunu göstərən bəli, bir akkreditasiya sertifikatıdır. Yəni ola bilər ki, sənin avadanlığın hər şey qaydasındadır, mühit qaydasındadır, amma personalın yetərli qədər səriştəli deyilsə, deməli həmin avadanlıqdan düzgün şəkildə istifadə edə bilməyəcək. Və bu da yenə də eyni nəticəyə gətirib çıxara bilər. Avadanlığı oxuya bilmir və yaxud da avadanlığın aralıq belə deyim də texniki baxışlarını həyata keçirə bilmir, aralıq kalibrasiya həyata keçirə bilmir. Və yəni buna görə də əgər bir meyar istəyirsinizsə özünüzə, yəni ölçü vahidi istəyirsinizsə, keyfiyyət meyarı, onda yaxşı olar ki, laboratoriyaların akkreditasiyasına baxasınız və akkreditasiyanın haradan əldə olunduğu da təbii ki, əhəmiyyətlidir. Bunu nəyə görə deyirəm? Çünki əgər bir akkreditasiya orqanı ilaq qeydiyyatlı bir akkreditasiya orqanıdırsa, təbii ki, daha etibarlı olacaq. Təbii ki. Sertifikatın aşağısında ILAC yazılır. Yəni ILAC beynəlxalq bir qurumdur. Yəni heç bir kommersiya əslində maraqların bizim yəni laboratoriyalarımızın fəaliyyətində kommersiya maraqları olmayan bir qurumdur ki, yəni əslində 17-25 sertifikatını verəndə, yəni 0-25 sertifikatını verən akkreditasiya orqanları ILAC-ın üzvü olmalıdırlar əslində. Və üzvdirlərsə demək o laboratoriyalar artıq ki, gördüyü işin və nəticələrin keyfiyyətinə güvənmək olar. Bayaqdan suallar yaranır fikrimdə. Danışdıqca istəyirəm yeri gəlmişkən verim sualları. Biri də budur ki, biz avadanlıqlardan danışırıq ölçmə vasitələri olaraq. Yəni ki, hansı avadanlıqlar ölçmələri yerinə yetirir, onlar kalibrlənməlidir, yoxlanmalıdır. Sual nədir? Sual insanlar da bu işi görür bəzən. Məsələn, bizim keyfiyyət nəzarət mütəxəssislərimiz var ki, istehsal prosesində, ümumiyyətlə xidmət göstərən zaman və yaxud da müəssisələrdə proseslər zamanı yoxlamaları yerinə keçirdilər, həyata keçirdilər və müəyyən edirlər ki, misal, qaynaq prosesidir, qaynaq vizual olaraq yoxdur ki, qaynaq yaxşıdır, yoxsa pisdir, keyfiyyətlidir, yoxsa növbəti etapa yoxlamaya keçmək olar, yoxsa olmaz. Yəni, bu da bir növ ölçməndir, düzdürmü? Yəni, burada insanın nəzarəti olaraq bu necə dəqiq doğrulanır, bu necə... Bunlara bir kalibrasiya var mı? Anamın, əslində qalası olsa, əgər laborator təcrübəsində ilə mən danışsam, daha sonra inspeksiyaya gələcəm. Laborator təcrübəsində danışsam, bir müəssisədə hər hansı, bir, təbii ki, biz verdiyimdə laboratoriyada metodlardan istifadə olunur. Hər bir metodla işləmək üzrə səriştərlik müəyyənləşdirilməlidir. Bu da necə müəyyənləşdirilir? Təbii ki, bir laboratoriya ilk olaraq beynəlxalq metodlardan istifadə etməlidir ki, hər hansı bir analiz, hər hansı bir ölçmə prosesini yerinə yetirsin. Yəni, nəyə görə bu metodlardan istifadə etməlidir? Çünki həm metodlar etibarlıdır, verdiyimdə artıq təsdiqlənmiş metodlar. Həmin metodlarla işləmək üzrə səriştəli olduğunu necə müəyyənləşdirə bilərik bir personalın? Əslində, məsələyə bu cəhətdən yanaşmaq istəyərdim. Belə bir şey deyim ki, çoxlu sayda hal-hazırda səriştəlik testləri hazırlayan, səriştəlik testləri, səriştəlik sınaqları hazırlayan müəssisələr var. Onlar əslində nə iş görürlər? Belə bir, tutaq ki, hər hansı bir metod üzrə bir işçi kalibrasiya edəcək avadanlığı. Onun səriştəliyini yoxlamaq üçün laboratoriya arası qarşılaşdırma olunur dünya miqyasında. Hı. Məsələn, hər hansı bir laboratoriya öz personalının həqiqətən səriştəli olduğunu təsdiq eləmək istəyirsə, o başqa bir ölkənin laboratoriyası mütəxəssisi ilə də, akkreditasiyadan keçmiş laboratoriya mütəxəssisi ilə də öz mütəxəssisinin nəticələrini yoxlaya bilər. Bu, təbii ki, iki laboratoriya iştirak eləmir belə testlərdə. Belə testlərdə 3-dən daha çox laboratoriyanın iştirak etməsi tələb olunur. Amma adi bir tutaq ki, analiz laboratoriyalarda qan analizi olunan laboratoriyalar və s. və yaxud da ətraf mühit laboratoriyaları. Onlar öz analitik metodlarının işçilərinə dərəcə səriştəli olduğunu metodları yerinə yetirmək üçün, ölçmək üçün səriştəlik testləri alırlar. Məsələn, hər hansı bir nümunə alır. Qaynaqda da var. Məsələn, müəyyən etalon və hətta kurslarda da verilir o etalonlar ki, məsələn, deyək ki, şablonlar daha doğrusu, etalon demək biraz... Referans materialı. Bəli, referans materialları verilir ki, yəni onun üzərində göstərilən, belə deyək, minimal qüsurlara əsasən artıq təyin olunur ki, yəni bu qüsurlar varsa və yaxud da bu qüsurlar təkrarlanırsa, yəni artıq bunu qəbul etmək və yaxud da etməmək olar. Yəni düşünürəm ki, burada da yəni insanlar da əgər ölçmə prosesini yerinə yetirirsə, yəni burada insanların da belə deyim, müəyyən formada, əslində burada bəzi şirkətlərdə eşitmişdim mən, calibration meetinglər vardı, yəni kalibrasiya toplantıları, görüşləri olur ki, və yaxud da standartlaşma görüşləri olur, məsələn.
Burada məqsəd əslində daha auditorlar arasında da var bu görüşlər. Məsələn, assessorlar arasında, məsələn, bilik qiymətləndirən şəxslər arasında. Yəni orada konkret müxtəlif keyslər qoyulur ortaya. Həmin keyslərə rəylər alınır ki, məsələn, siz buna nə qiymət verərdiniz? Yəni bir neçə auditorun və yaxud da bir neçə qiymətləndiricinin fikirləri soruşulur. Və nəticədə ortaq fikir formalaşdırılır ki, yəni həmin ortaq fikirdən kənarda qalan və yaxud da ki, qəbul olunmuş belə deyək, ya artıq ya əski olan fikirlər belə deyək, qəbul edilmir. Yəni yəni konkret keysə belə deyək, konkret bir çətin bir situasiya yaranmış şəraitə qoyulan konkret qiymət yoxlama prosesində deyək ki, auditor yoxlama prosesində hansısa bir keyslə, hansısa bir məsələ ilə üzləşir və ona necə yanaşmalıdır, necə hansı qərara gəlməlidir, hansı addım atmalıdır. Yəni hamısının bir növ belə deyək də müəyyən şablonları var. Qeyd etdiyin kimi, yəni fikrinə, sözünə qüvvət bu personal arası qarşılaşdırma deyək. Bəli, müəssisə daxilində də hətta bunu həyata keçirə bilərsən. Bəli, müəssisə daxilində də həyata keçirmək olar və yaxud da müəssisələr arasında da. Müəssisələr arasında da həyata keçirmək olar, düzdür. Bəli. Məsələn, personal arası qarşılaşma müəssisə daxilində necə həyata keçirilə bilər? Təbii ki, bir dənə mütəxəssisiniz var. Mütəxəssis hətta başqa müəssisələr arası qarşılaşdırmada iştirak edib, onun nəticələrinə etibar edirsiniz. Onun belə deyim də professionallığına, peşəkarlığına əminsiniz və daha sonra onu oyla digər bir yeni başlayan işçinizi təbii ki müqayisə etməklə əslində onun da səriştəlik səviyyəsini müəyyən miqdarda müəyyənləşdirmək olar. Bundan başqa kör nümunələr, məsələn sizin dediyiniz kimi qaynaq işində, inspeksiya işində tutaq ki, kör nümunələrlə bəlkə həyata keçirmək olar. Başqa bir inspeksiya olunan avadanlığı əslində siz artıq inspeksiya olunmuş nəticəsini bilirsiniz, daha sonra onu personala verirsiniz. O personal isə onun əvvəlcədən inspeksiya olunduğunun nəticənin nə olduğunu bilmir. Bu şəkildə bir yanaşma ilə də əslində səriştəliyi müəyyənləşdirmək olar deyə düşünürəm. Bu təbii ki praktiki sahəsidir işin. Bəli. Nəzəri sahəsinin qiymətləndirilməsi tamamilə başqa bir prosesdir. Bəli. Nəzəri hissənin qiymətləndirilməsi təbii ki testlərlə, bəzi məsələ attestasiya işinə üst tutulur. Attestasiya nəticəsində müəyyənləşdirə bilərlər. Təbii ki hər bir sualın ən az bir düz cavabı var və eyni sualın düz cavabına eyni düz cavabı seçmiş olmalıdır deyə düşünürəm ki, hətta imtahan verəndə belə bir qanun vardı, qayda var ki, məsələn, deyək ki, 10 dənə sualdırsa, 10 dənə sualın hərəsinin bir dənə ən azı düz cavabı olur ki, hamıdan o düz cavablara düz cavab olaraq, qiymət cavab verərək keçməsi. Məsələn, sizin NPI sahəsindən nümunə götürə bilərik. Məsələn, qaynaq olunan hissələrin yoxlanılması deyilikdə. Orada bir tutaq ki, metaldır, sizdə təlimlərdə də görmüşəm. Və o metalın üzərində artıq, təbii ki, professional olan insan artıq bilir ki, harada çat var, harada yoxdur. Bu dəfələrlə inspeksiya olunur. Daha sonra amma hələ təzə başlayan, hələ belə deyim də, işə səlahiyyət verilməyib. Mən istəyirəm ki, bu sahə üzrə NPI testing üzrə, NPI inspeksiya üzrə kiməsə səlahiyyət verim. Və həmin şəxsi Həmin deyək ki, nümunəni verə bilərik, bunu kör nümunə adlandıra bilərik, yoxlaya bilər. Əgər düzgün nəticə alırsa, əmin ola bilər ki, həqiqətən də artıq MPI inspeksiyasına buraxıla bilər, biz onu müştəri sahəsinə göndərə bilərik, inspeksiya işini ona həvalə edə bilərik. Bu arada fiziki qabiliyyətin də rolu çoxdur. Yəni, insan əgər ölçmə işi yerinə yetirirsə, yoxlama nəzarət işi yerinə yetirirsə, fiziki, belə deyək, qabiliyyəti yerində olmalıdır. Yəni, əgər gözdən istifadə edirsə, bəli, görmə qabiliyyəti ən az yaxşı olmalıdır. Xüsusilə yəni, mikroskopla işləyənlər. Bəli, rəng seçimləri doğru olmalıdır. Yəni ki, rəng qüsurlu olmamalıdır. Yəni, bunun üçün də hətta bizim, məsələn, MPI kursu maqnetik üsulla yoxlama və digər kurslarda da var ki, öncə vizual test istənilir həkimdən, tibb mərkəzlərindən ki, yəni o işlə məşğul olacaq işçinin mütəmadi vizual yoxlamalardan, yəni göz testlərinə gedib yoxlamadan keçməsi lazımdır ki, yəni ona cavab, yəni yoxlamanın dəqiqliyindən ən az əmin olmaq. Və bunun da periodları var təbii ki. Təbii yəni ki. Ömürlük verilmir də. Kimisə təbii görmə qabiliyyəti azala bilər, eşitmə qabiliyyəti azala bilər. Yeri gəlmişdə sürücülükdə belə bir şey var. Müəyyən yaşdan sonra yaşlılara, səhv etmirəmsə 70-dən sonra yaşlılara sürücülük vəsiqəsi yalnız 2 illik verilir. Elə həmin səbəbdən ki, yəni fiziki qabiliyyətlərinin yavaş-yavaş zəifləməsi nəticəsində təhlükələrlə yaranıb, yəni problem yaranmasın, təhlükə yaranmasın deyə hər 2 ildən bir yəni vəsiqələr bu arada dəyişdirilir. Başqa bir əslində sual var. Kalibrasiya olmayan var mı ümumiyyətlə nəsə? Yəni avadanlıq deyək ki, məsələn, hansısa bir ölçmə vasitəsi istifadə edirik həyatımızda, onun kalibrasiya etməyə ehtiyac yoxdur. Ümumiyyətlə
Biraz da sizin doğruluğun yoxlanması mı deyim, yoxsa əslində belə deyək də biz bu formatı elə seçmişik ki, izləyicilərimiz bu mövzunu bilməyənlər də təbii ki, başa düşsün deyə. Əslində verifikasiya dəqiq yoxlamaqdır, yəni uyğunluğun yoxlanmasıdır əslində bizim daha çox standartların dili ilə desə bir ölçmə vasitəsinin doğruluğunu yoxlayır. Bir də onun kalibrlənməsi var. Yəni müəyyən cihazlar var ki, yalnız onun doğruluğunu yoxlaya bilərik də, səhv etmirəmsə. Yəni biz bütün cihazları kalibrasiya edə bilərikmi? Təbii ki, bütün cihazlar kalibrasiya olunmur. Özünün spesifik xüsusiyyətlərinə görə, istehsalçı xüsusiyyətlərinə görə kalibrasiyaya imkan vermirlər. Amma sizin dediyiniz kimi, təbii ki, doğruluğun yoxlanması, verifikasiya olunması mümkündür. Və doğruluğun yoxlanması üçün də eyni zamanda hər hansı bir, belə deyim də, referans avadanlıqdan istifadə olunur təbii ki. Təbii. Hə, buna... Çəkidaşların misal deyə bilərik, məsələn, çəkidaşları üçün başqa bir çəkidaşı ilə uyğunluğu. Və yaxud da analitik tərəzilərdən istifadə edə bilərik. Yəni, təbii ki, bunu həm sahənin mütəxəssislər daha yaxşı bilərlər, kalibrasiya laboratoriyasında işlərini daha yaxşı bilərlər. Hə, təbii ki, belə vasitələr var ki, biz onlardan ölçmə vasitəsi kimi istifadə edirik, amma özünün sırf kalibrlənməsi mümkün deyil. Sadəcə olaraq onların da əgər sertifikasiyası prosesində onların da kənar çıxmaları qeyd olunur və ölçmə nəticəsində tutaq ki, siz belə deyim də, adi məişətdə görsək, hər hansı bir şey alıq, tutaq, düyü alıq deyək, üzərinə baxsaq, üzərində yazılır ki, plus minus nə qədər ola bilər. Yəni, rast gəlmişəm, bəli. Plus minus, məsələn, 5 qram, 10 qram. Bəli, o da onun xəta payını göstərir. Nəyin xəta payıdır? Əslində, tərəzinin xəta payıdır və yaxud da ölçmədə istifadə olunan çəkidaşının xəta payıdır. Yəni, mütləq düz 1 kiloqram yoxdur əslində. Yoxdur. Yəni, bir şey, yəni, etalon olaraq bəlkə var, amma... Etalon olaraq var, etalonu da biz istifadə edəmək, sadəcə biz onun referanslarını istifadə edirik deyə onu deyə bilməyəcək. Xəcə, hansı problemlər var? Ümumiyyətlə, laboratoriyalarda və yaxud da, yəni, və onları necə qarşısını ala bilərik? Yəni, nəzərə alaq ki, biz müəssisələr üçün bu mövzunu danışmadıq. Çünki müəssisələrdə daha genişdir məsələ. Yəni, daha ciddi, daha ciddidir. Çünki və düşünürəm ki, hər bir laboratoriyanın özünün məqsədi və fəaliyyət sahəsi fərqlidir və gördüyü işlər fərqlidir və orada yanaşmalar da təbii ki, tələblər fərqli olacaq. Yəni, akreditasiya sahəsinə görə, aparılan, görülən işlərə görə orada yanaşmalar, ümumiyyətlə işlər çox bir-birindən fərqlənir və çeşidlənir. Ümumiyyətlə, keyfiyyət sahəsində çalışan, əmək mühafizəsi, ümumiyyətlə, tikinti, ümumiyyətlə, həyatımızda da, yəni belə deyək, ən çox nəzarət ölçü cihazları ilə bağlı yaşanan, yəni ölçmə vasitələri ilə bağlı yaşanan problemlər nələrdir? Və niyə görə bu əslində vacibdir bu sahə? Yəni, bunu bir daha məncə bütün dinlə. Çünki elə adamlar, elə şəxslər bəzən qulaq asır, məsələn, suallar verirlər, görsün ki, mövzunun çox dərininə gedirik, yəni mütəxəssis kimi danışırıq, bəzən görsün, hamıya aid olmur. Sırf o baxımdan yəni istəyirdim ki, müəyyənləşdirək, yəni niyə vacibdir, hansı problemlər var, onları necə həll edə bilərik, yəni ümumi. Əslində, avadanlıqların idarə olunmağından danışsaq, avadanlıqların idarə olunmağına bağlı ən böyük problemlərdən birisi avadanlıqlar düzgün texniki qulluq prosesin təşkil olunmamalıdır. Təbii ki, düzgün texniki qulluq planının hazırlanması, ona daim olaraq əməl olunması və bu da öz nəticəsində nəyə gətirib çıxarır? Məsələn, şirkətlər demək olar ki, indi texnologiyanın inkişafı ilə əlaqədar olaraq tamamilə deməzdim, amma hətta %90 avadanlıqların asılı vəziyyətdədirlər. Və belə deyim də, hər bir avadanlığın daim olaraq təmir texniki qulluğa ehtiyacı var və bu prosesin, belə deyim də, düzgün aparılmaması əslində vaxt itkisinə, bəzi hallarda düzgün nəticələrin verilməməsinə, belə deyim də, şirkətlərə maddi zərərə gəlib çıxarır. Avadanlıqların idarə olunması ilə bağlı digər problem yenə kalibrasiya məsələsidir. Düzgün kalibrasiya, belə deyim də, xidmətinin alına bilməməsi, düzgün kalibrasiya xidmətinin alına bilməməsi də nə ilə alaqadır? Müəyyən etmədə də problemlər var da. Bəzi təşkilatlarda, məsələn, yoxlama prosesində, məsələn, mənim dəfələrlə rastlaşma gəlib ki, görür ki, ölçmə vasitələrinin özünü tam şəkildə müəyyən etməyiblər. Yəni, o ən böyük problemlərdən biri danışmayın, düz deyirsiniz. Yəni, ehtiyacı müəyyənləşdirməsi demək istəyirsiniz. Bəli, ehtiyacı müəyyənləşdirməsi. Yəni, mənim işlətdiyim metodikalını mən əvvəlcə bilməliyəm. Məsələn, metrədir də, bundan nə olar ki, deyir, deyib keçirlər. Düzdür, elədir. Yəni, burada nə var ki, bir metrədir, yəni. Hə, düzdür. Əslində qalası olsa, məsələn, metrədən istifadə, belə deyim də, adi vəziyyətdə tutaq ki, hər hansı bir balaca bir evin tikilməsində deyək, başqa xırda bir, belə deyim də,
tikinti işlərində və s. çox böyük əhəmiyyətli bir şey kimi görünməyə bilər. Səhv ölçü, bəli. Amma indi təsəvvür edin ki, hər hansı bir körpü salırlar və yaxud da belə deyim, asma körpü salırlar tutaq ki, yəni elə böyük proyektlərdə və s. xırda ölçülər əslində böyük nəticələrə gəlib çıxarır. Məsələn, adi ölçmə vasitələrdə, laboratoriya ölçmə vasitələrindən danışsaq, mən tam olaraq belə deyim də, əgər mənim avadanlığım düzgün şəkildə işlədiyinə əmin deyiləmsə, onda onun verdiyi nəticəyə də təbii ki, əmin olmayacağam. Bu əslində belə deyim də, laboratoriyada istifadə olunan avadanlıqlar adətən təhlükəsizlik, insan sağlamlığına birbaşa təsir edən vasitələrdir və onların nəticələri hətta belə deyim, ən pis halda ölümlə də nəticələnə bilər. Ölçmələrlə bağlı demişkən, yəni tikintinin özündə də məsələn həyatda biz ölçürük, görürsən ki, bəzən deyirik, nə qədərdir məsələn 3 metrə 10 santı. Baxırsan ki, əslində 10 santı bir neçə millimetr də var orada əslində. Hə, ölçmə vasitəsi. Amma biz onu o qədər önəmsəmirik də, belə deyək, o sadəlik, belə deyək, sadə yana yüngül yanaşırıq. Amma əslində mən istehsalatda millimetrdən də dəqiq, daha dəqiq ölçmələrin aparıldığını şahid oluruq ki, yəni, çünki onun çox önəmli, çox böyük önəmi var. Çünki istehsal prosesində, məsələn, istehsal olunan avadanlıqlar bir yerə birləşdirilən zaman artıq millimetrlər doğrudan ciddi, məsələn, təzyiq altında işləyəcək boru xəttində millimetrində birləşmədə böyük önəmi var. Çünki əgər millimetr əsiyidirsə, demək, o oradan ya hava buraxacaq, ya su buraxacaq, ya yağ buraxacaq, ya neft buraxacaq. Ciddi fəsadlara gətirib yol çıxaracaq. Ümumiyyətlə, keyfiyyət qeyd etmişik ki, həmişə önəmlidir. Yəni, işimizin hər bir öyle deyək, addımında, istər başlanğıcda planlama olsun, istər icra vaxtında olsun, istər yoxlama zamanı, istər hansı bir məsələnin, problemin həlli, tədbirlərin yerinə yetirilməsi, görülməsində fərq etmir. Yəni, burada da xüsusi keyfiyyətində bir növ, belə deyək, ən güclü həmişə istifadə olunan silahı, düzdür, hər nə qədər reaktiv də olsa, bu keyfiyyətinə nəzarətdir ki, biz görülən işlərimizin, xidmətlərimizin həmişə keyfiyyətinə nəzarət edirik, etməyə çalışırıq. Və burada da təbii ki, nəzarət etmək üçün mütləq ölçmə vasitələri var, ölçmə avadanlıqları, alətləri, hətta insanlar da bu işin, bu prosesin içində yer alır. Və təbii ki, bu ölçmələr dəqiq olmalıdır, bu ölçmələrin dəqiq olması üçün də, doğru olması üçün də bunlar lazımlı prosesləri, yəni prosesləri keçməlidirlər. Yəni bu da kalibrasiya və doğrulanma prosesləridir ki, avadanlıqlar düzgün nəticələri göstərməyindən əmin olmalıyıq. Yəni bu qeyd etdiyimiz kimi bizim həyatımızda da çox ciddi rolu var, istehsalatda da çox ciddi rolu var və hətta qeyd etmək istəyərdim ki, xəta baş verən zaman biz bunun məsələn API standartlarının təlimlərində də sonra ISO üzrə təlimlərində, ümumiyyətlə istehsalat prosesində xətanın baş verdiyi yerə qədər geri qayıtmalıyıq. Bəli. Ən azı əgər bilmiriksə, xəta, əgər hansısa bir ölçmə cihazında xəta baş veribsə, xətanın baş verdiyi yerə qədər və yaxud da ondan daha öncəsinə qədər ki, hara qədər ki, biz əminik ki, apardığımız ölçmələr doğru göstərir və yaxud da digər bir doğru ölçmə vasitəsilə onun aparılan ölçmələrin doğruluğundan bir daha əmin olmalıyıq. Xidmətlərin və məhsulların geri çağırılması kimi bir prosedur var. Bəli, bəli. Olduqca vacibdir o da. Bəli, yəqin ki, bunu avtomobillərdə filan rast gəlmişik. Görürük ki, məsələn, məhsulları geri çağırırlar ki, hansı bir maşında və yaxud da hansı bir elektrik belə deyək, hissəsində və yaxud da ki, təkərində və yaxud da nə bilim, hansı bir mexanizmdə xətalar var. Çünki əslində onun nəticəsi odur ki, ölçmə vasitələri işini doğru yerinə yetirməyib və yaxud da xəta baş verib. Yəni, orada müxtəlif səbəblər ola bilər. Həmin səbəblərdən biri də ölçmə vasitələri, ölçmə vasitələrinin doğru, öz işini doğru görməməsidir. Burada da təbii ki, zədələnmə ola bilər. Burada təbii ki, düzgün ətraf mühitdə istifadə olunmaması, düzgün qulluq olunmaması və s. ola bilər. Bu, əslində, müəssisələrdə ölçmə vasitələrinin nəzarət olunması və ölçmə vasitələrinin aparılan işlərin təşkili və onlardan istifadəsi üçün çox qısa bir vaxt idi. Əslində, bu mövzuda günlərlə danışmaq olar ki, xüsusən metrologiya sahəsi kifayət qədər hal-hazırda aktual sahədir. Aktualdır, bəli. Və kifayət qədər geniş və vaxt yəni, aparandı. Təəssüf ki, bu sahədə də o qədər çox mütəxəssislərimiz yoxdur. Bu, barmaqla sayılan, deyərdim ki,
sahədir ki, bəlkə də mütəxəssislər, barmaqla sayılan mütəxəssislər var bu Düzdür, sahədə. amma hal-hazırdakı dövrdə biraz şanslıyıq ki, bizim xaricdən güclü əlaqələrimiz var və yəni onların təcrübələrindən istifadə edə bilirik. Əvvəl daha çox qostlar üzrə gedirdik, amma indi artıq beynəlxalq standartlar, başqa standartlar üzərindən də Bəli. belə deyim də, biz artıq istehsalata gəlib eləmişik, onu laboratoriya işimizə gəlib eləmişik, həmin standartları ki, bizə eyni zamanda imkan verir ki, həm personalımızın səriştlərini artıraq, həm avadanlıqlarımızı özümüzün istədiyi standartlara uyğun şəkildə xaricdə kalibrasiya yaratıraq və yaxud da oradan mütəxəssislər çağıraq, öz laboratoriyalarımızı inkişaf yaratıraq, kalibrasiya laboratoriyalarına söhbət gedir və buna uyğun olaraq da təbii ki, ölçmə vasitələrimizi düzgün şəkildə metroloji izlənəbilərliyə uyğun şəkildə kalibrasiya yaratıraq. Çox düzdür və üzümü tələbələrimizə və iş axtaran yoldaşlara tuturam ki, yəni bəzən görürsünüz ki, biz iş axtaranda tapa bilmirik. Amma müəssisələr də var ki, kalibrasiya mütəxəssislərini tapa bilmirik. Düzdür. Yəni laboratoriyalar və s. məsələn, ölçmə cihazlarını. Yəni bu gün düzdür, bu elə bir sahədir ki, keyfiyyət ixtisası üzrə, bizdə belə deyin, heç bir universitetimizdə, məsələn, bu gün keyfiyyət mütəxəssisi bir ixtisas olaraq yoxdur və yəni keyfiyyətin təminatı və ümumiyyətlə yaxından keyfiyyətə nəzarət, amma metrologiya sahəsi üzrə ixtisaslar var və tələbələrimizdən xahiş edirəm. Kim bu ixtisası oxuyursa, xahiş edirəm, yəni bu ixtisası dərindən yiyələnsinlər və gözəl şəkildə öyrənsinlər və universitetlərimizdən də bu imkanları tələbələrimiz üçün daha da yaxşı etməyi arzu edirəm ki, yəni burada avadanlıqlar, laboratoriyalar çox vacibdir. Yəni nəzəri cəhətdən öyrənməklə kifayətlənmək olmaz. Yəni kalibrasiya sahəsi avadanlıqlara toxunmaq, hiss Bəli. etmək Çox orada böyük məsuliyyət deyə bəli, bilərik. bəli. Hansı baxımdan insan sağlamlığı, təhlükəsizlik baxımından. Ona görə də bu sahədə nə məşğul olan insanlar ilk növbədə bu məsuliyyəti dərk eləməlidirlər ki, bəli. onların elədiyi kalibrasiya və avadanlığı istənilən sahədə işlətsə belə, dolayısı yolla da olsa yenə də insan sağlamlığı üçün və bəli. Təhlükəsizlik üçün olduqca əhəmiyyətlidir və çox ağır nəticələrə gətirib çıxara bilər. İstər ətraf mühit laboratoriyasında olsun, istər tibbi laboratoriyalarda olsun və yaxud da digər inspeksiya sahəsində və yaxud da ölçmə avadanlıqları. Həmin avadanlıqların düzgün şəkildə kalibrasiya olunması üçün də təbii ki, ilk növbədə bizə professional mütəxəssislər lazımdır. Bəli. Avadanlıqlarla düzgün işləyə bilən mütəxəssislər və nəzəri bilikləri yetərincə olan mütəxəssislər. Bəli, ən birincisi, ən başlıcası işini sevən, sahəni sevən. Təbii ki. Bəli, çünki sahəni sevməsən, başqa çox da irəliyə getmək mənası yoxdur məncə. Düzdür. Bu sahə çox ciddiyə alınması və öyrənilməsi və inkişaf edilməsi sahədir. Çox sağ ol, Xədicə. Sizə sağ olun, maraqlı söhbət oldu. Təşəkkür edirəm Köksəbəb izləyiciləri. Növbəti Köksəbəbdə görüşərik. Sağ olun.